sizinle. Şok kalmadan maraklı konaklar. Her sözümüz tam samimi olar. Dünya deve diyecek öz sözüm. Koş ol bize ve şahit olursun. Her ekstresi burada sesler. Tam samimiydi bizim sohbetler.
Ahırki sen sazımı da gördün. Bəli, bəli, bəli. Ne işləyirsən, deyir mənlikdir də. Saz çalır, oxuyur. Ondan sonra əla aşbazdır, aparıcıdır, xanəndədir. İncə sənətin bütün komponentləri, həm də yaxşı dostu. Sağ ol, sabah sağ ol. Xeyr olsun Qazar. Sabah necə xeyr. Sən, nə var, mən nə də yox? Tamaşaçılarımıza salam deyirəm. Ekran Bak, studiyamıza uyğun giyimsən, bugün. Çox gələrim. Sağ ol, Samir. Sənə dərin təşəkkürümü bildirəm. Mən təşəkkür edirəm. Və əlbəttə ki, bütün anaların qarşısında baş əyirəm. Bu mahnılarımızda da mən Niyaməddin müəllimin bəstəsidir. Bəli. Mərhum şairimiz Zəlimxan Yaqubun sözləridir. Bunu Eldar müəllim də gözəl ifa edib. Aha, bəli. Əlbəttə ki, Mənzura xanım da ifa edib. Niyaməddin müəllimdən sonra. Hər günün özətri var. Bəli. Mən də... Əsas odur ki, mahnını yaşadırsınız. Çox sağ ol. Sən sazı ver mənə. Bəli. Sən keçirsən yerə. Baş üstə, baş üstə. Buyur. Baş üstə. Biz, məncə, mən bu aləti çox sevirəm. Bilmiyorum, bəlkə də bu aləti sevdiyimə görə saz ifaçılarına qarşı bir istəyim var, hörmətim var, çox istəyirəm. Keçən dəfə Fəzal müəllimə də dedim. Hər vaxtınız xeyr olsun, əziz tamaşaçılarımız. Xoş gördük hər birinizi. Gəldik yenə Dünya Televiziyasının efirinə 2 saat ərzində. Yenə də evinizdə, ailənizdə qonağıq. Həm də çox maraqlı qonaqlarımla bugün buradayam. Maraqlı mövzumuz olacaq. Deyəcəyik, güləcəyik, SMS-lərinizi oxuyacam. Maraqlı tamaşaçılarımızdan o maraqlı mövzumuzla bağlı cavablarınızı gözləyəcəm. Təbii ki, zənglərinizdən söhbət gedir. Amma şübhəsiz ki, qacarımız da bizim bugün bir həftə boyunca mətbəximizdə bacarıqlı əllərini nümayiş etdirir. Bugün, məsələn, Qacar çox istedadlıdır, səlgəli, səhmanlı. Bugün də mətbəximizdə mən yaxınlaşacağım birazdan, görün bizim üçün nələr hazırlayacaq. Amma təşəkkürlərim var, təşəkkür etmək istəyirəm. Təşəkkür edəcəm geyimimə görə, Zuzan kişi geyimlərinə. 050-055-302-17-17 əlaqə telefonlarıdır. Təşəkkürüm olacaq saç düzümmə görə Mir ustaya yox. Çünki bugün Mir usta yatıb qalıb. Zavra təşəkkür eləyəcəm. Əl qolu var olsun. Mən o vəziyyətdən çıxartdı. Masazır Qurtuluş 93 yaşayış kompleksində karizma salonu. Əziz tamaşaçılar, proqramımıza Silik Plaster Maya Divar Örtüklərinin sponsorluğu, o cümlədən Lady Charm, xanımlarımızın yeganı seçə biləcək, gözəlliyi ilə göz qamaşdıran geyim kecimin bircə ünvanı Lady Charm'ın sponsorluğu ilə baxırsınız. Lady Charm şəbəkələr, mağazalar şəbəkəsi bilirsiniz ki, belə deyək də, Bakımızda bir sıra yerlərdə var. Artıq Sumqayda da Lady Charm yeni bir mağazasını hürmətli xanımlarımız sizə təqdim eləyibdir. Ən azından xanımlarımızın qardirobunda heç olmaya, heç olmaya bir etcə dəs Lady Charm'dan geyim kecim olmalıdır. Bilirsiniz, Lady Charm'ın 3-cü mərtəbəsi ilə gözəllik salonu kimi fəaliyyət görsədir. Siz istər ziyafət geyimlərinizi, istər gündəlik geyimlərinizi, ayaqqaplarınızı, çantalarınızı məhz Lady Charm'dan alsanız, düşünürəm ki, peşman olmayacaqsınız. Təşəkkürlər Lady Charm'a və Silk Plaster Maya divar örtüklərinə. Qonaqlarımı dəvət eləmək istəyirəm bura. Qonağımız bilmirəm qazaqlı olasan saz ifa eləyəsən, eləyə bilməyəsən, bilmirəm. Bəlkə də eləyə bilir, birazdan dəvət eləyəsəm, amma mən istəyirəm elə mənim şair qardaşıma bura dəvət eləyim. Siz tamaşaçılarımız bilirlər ki, mən ümumiyyətən yazarları çox sevirəm, söz insanlara. O insanın ki, daxilində bir yazma qabiliyyəti var, o insanın daxilində, nə bilim, poetik duyğulara köklənən misralar varsa, o insan yaxşı insandır. Həqiqətən, o insan yaxşı insandır. Çünki yazmaq, yaratmaq bu hər insana, hər kişiyə, hər xanıma nəsib olmayan bir şeydir. Bunu yazmağı bacarırsa, o içindən keçən daxili vulkan var, onu ağvarağın üzünə püskürürsə, deməli... Təşəkkürlər də bu musiqi gələndə... İbo yadımıza düşür, İbadət İsaoğluna təşəkkür edirəm. Bu musiqini bizim proqramımız üçün yazıb, məxsusi olaraq təqdim edib. İbadətə işlərində uğurlar. Şəxsən bunu mənə yazıb təqdim edib. Əvvəllər bir balaca biganəlik göstərdim, amma indi istəyirəm ki, ona həqiqətən təşəkkürümü bildirəm. Yaşarı dəvət eləyəcəm, mənim şair qardaşım. Allah salamını yaradıb efir üçün, yazmaq üçün, yaratmaq üçün. Yaşar, buyur əyləş, qardaşım.
Necəsən, nə var, nə yox? Şükür Allahın böyrünə, salamlayıram bütün azərbaycanlılarımızı. Maya... Əhman ki necədir? Şükür Allah, salam duası var. May ayının ilk günlərində bütün Azərbaycan xanımımızı salamlayıram. Dünya TV-dən. Bizə yaratdığı şəraitə görə də Ramiz müəllimə, bütün sənət insanlarına yaratdığı şəraitə görə də Ramiz müəllimə buradan başda, Ramiz müəllim başda olmaqla bütün dünya TV əməkdaşlarına xüsusi təşəkkürlərimizi bildiririk. Sizləri də xoş gördük bu may ayının ilk günlərində. Təşəkkür, Yaşar, xoş gəlmişsən. Tamaşaçılarımızın çox elə bilir ki, Yaşar, əziz tamaşaçılarımız, Yaşar Aşıq Əhlimanın oğludur. Keçən dəfə proqramımızda mənə nələr yazırlar. Aşıq Əhlimana təşəkkürlər, Aşıq Əhlimanın belə oğlu var imiş, onu niyə üzə çıxartmayıb indiyə nə qədər, niyə onu təqdim eləmiyib, ay millət, bilin, bu Yaşar o Əhlimanın oğludur, bir əhmətlər yığmışam başıma, bu başqa Əhlimanın oğludur. Düzü, o Əhliman saz ifaçısıdır, bu Əhliman mağara ifaçısı. Allah hamısını ömür versin, mən ifası ilə dəvət eləmək istəyirəm bura. Əlbəttə ki, xalqımızın sevimlisi, analarımızın sevimlisi. Analarımızın sevimlisi Eldar Ələkbərov. O mənim dostumdur, çox istədiyim bir insandır və ifası ilə buyursun. Bəli, Eldar müəllim, buyurun. Thank you.
təşəkkürlər Eldar Ələkbərov xalqımızın sevimlisi, o cümlədən şair Yaşar Əhliman kişinin oğlu bugün studiyamızda qonaqdırlar əziz tamaşaçılarımız. Mətbəximizdə də qacarımız var, mənim həmkarım. Qacar, Eldar müəllim, buyurun bir tamaşaçılarımızı sabah-sabah salamlayın, mikrofonumuz yanınızda. Özümdə də mikrofon var. Hə, var? Hə, buyur. Mən dünyanın hər yerində yaşayan soydaşlarımızın bu dəyərli dünya TV kanalımızın vasitəsilə salamlayıram. Hər kəsə can sağlığı arzulayıram. Həmişə vətənimizin başı uca olsun. Biz də bu vətənin evlatlarıyıq. Hər kəs öz sənətinlə, şeiri ilə, yazarı ilə sizləri salamlasın. Yaşar qardaşımı gördüm, çox şad oldum. Allah var eləsin. Mən musiqisi kimi tanıyıram, yazarından xəbərim var. İnşallah bugün də bir daha şahid olacaq. Və mən sazı görürəm, bu qazarı gördüm, maşallah qazarın da çox gözəl səs tembiri. Mənə çox zövq verdi, Niyaməddin müəllimə Allah ömür versin. İmi bu mahnını Niyaməddin müəllim, bilirsiniz, birinci dəfə də deyirəm, mənim üçün yazmışdı bu mahnını. Bəli, dilim ana laylası, Eldar oxu. Sadəcə olaraq mən Rusiyaya çox getdim, gəldim, vaxt edə bilmədim, o da məni 3 il gözlədi. Eldar, yubanırsan, yubanırsan, bunu mənim səsimə yazıb bunu. Biləsiniz, bu tamaşaçılar da bilsin. Allah Niyaməddin müəllimə də ömür versin. Məsələn, biz bunu bilmirdik. Bilmirdik ki, məhz ana laylası tamaşaçılarımız Eldar Ələkbərov üçün yazılıb vaxtında vədəsində. Sadəcə bilirsiniz, Eldar müəllim uzun illər Azərbaycanımızda olmadı. 20 dəfə Niyaməddin müəllim dedi, oxu, oxu, biraz vaxt alınmadı. Rusiyada gedib gəlirdim. Hava Niyaməddin müəllimə də can sağlığı versin. Görüşəcək növbəti həftə Niyaməddin müəllimdən efirimizdə. Eldar müəllim, uğurlar sizə işlərinizdə. Çox sevindim burada görməyimə. Dəyərli Samir qardaşım, Allah sənə ömür versin. Bu sənət aləmində, bu tanımışların içində, bəlkə də desəm yanılmaram ki, 2 dənə dost qazandımsa da biri sənsən. Çünki sənin səmimiyyətin, həm insanlığı başa düşməyin, həm sənəti başa düşməyin, bu hər aparıcıya nəsib olmur. Mən sənə dost qardaş deyə bilərəm, Allah səni var eləsin. Təşəkkür edəm, məşəkkür edəm. Çox sağ olun, təşəkkür edəm. Mən bunu onsuz da belə bilirəm, Eldar müəllim. Çünki siz, insan bilirsiniz nə zaman tanınır, tamaşaçılarımız da bilsin. İnsan bir balaca ayrı bir dünyəndə, bir balaca həyatında hər birimizin müəyyən məqamlar olur ki, bax, o dönəmlər nə qədər gərginlik içində olsan, o gərginlik içində sən insanlar var ki, onları görürsən, yaddaşında saxlayırsan. Məsəl üçün, mənim o gərgin zamanlarımda mən sizi həmişə yanımda gördüm. Həqiqətən istəmirdim belə bu qədər çox görüm. Yəni, elə bilirdim ki, sizə bir əziyyət verirəm. Və sonra mənə deyirdilər ki, Eldar müəllim gəlmişdi. Danışmaq istəmirəm mənə üçün hadisədən. Eldar müəllim burada idi, Eldar müəllim gəldi, belə elədi, onu elədi, bunu elədi. Mən hər birinizə təşəkkür bildirirəm. Məsəl üçün, Manaf Ağayev, siz, Meydan Əskərov, çox bu siyahımız İbrahim Borçalı, Aşıq Mübariz, Əflatun Qubadov, siyahını uzatmaq olar. Amma mən sizi bir başa istəyirəm. Qardaş, Allah, mən elə çox danışmıram, danışmaq istəmirəm bu barədə. Allahdan sən başda olmaqla bütün dostlarımıza, insanlara ancaq şənli arzulayıram, o keçmişdə qalsın. Bəli, o şeylər qalsın keçmişdə. Amma Eldar müəllim, təşəkkür qurban, sizin də, belə deyim də, xarakterinizdə elə bir maraqlı nüanslar var ki, insan sizlə dostluq eləyən, yoldaşlıq eləyən, məsələn, şəxsən mən heç vaxt istəmərəm ki, sizin kimi dostu, yoldaşı itirim. Məsələn, mən istəmərəm, heç vaxt istəmərəm. Çünki adamın gözünün içində baxanda kimsə, məsəl üçün, diqqətlə, məsələn, mən Qacarın gözündən bilirəm ki, Qacar məni həqiqətən istəyir, yoxsa 2 saatlik efir xatirinə istəyir. Yəni, bu açıq, aydın, yəni görsənir. Arif adamlar o dəqiqə bilir, yəni hissiyatlı insanlar o dəqiqə bilir, nə var, nə yox. Sizin gözünüzün içində bilirsiniz nə var, səmimiyyət, insanlıq, nə bilim, kinsiz, kibirətsiz bir insansınız. Ona görə sizi hamımız çox istəyirik. Təşəkkür edəm, əzizim. Allah var eləsin, hər birinizin var eləsin. Əla verim, Eldar müəllim,
Samir'in sözünə qüvvət, şairin belə bir sözü var ki, mən özür istəyirəm qardaşımızdan, bir insan var ki, qaz üzündən fitnələr yağır gözündən, insan var ki, hər sözündən könül açan dastan olur. Hər əsrdə insan olur, yaxşı olur, yaman olur. Valla, Samir'in sözünə qüvvət, mən Samir'i elə bil, bu verilişdən, ya Dünya TV-dən tanıdım Samir'in, ondan əvvəl mənim münasibətim olmamışdı. Bəyqacarda da o xüsusiyyət var. Bəyqacarda olmasın. Yəni, adamdan qopur. Məsələn, mən olub ki, bir balaca bir yanəlik görsətmişəm Qacara qarşı. Yəni, işlərin çoxluğundan dolayı bir şeylərdə. Evdə də mənə həmişə danlayıblar ki, bax, cavab verməmişsən Qacara, filan şey filan olub. Nə bilirəm, bəlkə nəsə problem var, bəlkə nəsə bilir, sizə Qacarın layısı bilirəm. Görürəm ki, bu insanda incimək, küsmək, yəni bildim ki, bu bir başqa cürdür. Adam o deyir, çəkişməsə, heç vaxt aramızda söz-söhbət olmuyor. Yəni bunun da xarakterində o müsbət keyfiyyətlər var. Tamam, qəbul edək. Başqa ölkədən zəngimiz var. Deməli, Gürcüstan Respublikasından, Marnaul rayonundan. Biz orada olmuşuq çəkilişlərdə. Alo. Marnaulun adı deyəsən qara yox. Alo. Əli, salam, Samir bəy, salam, mən sizin Aynur rayonu Sadaqlı kəndindən mərhət edirəm. Təşəkkür edirik Sadaqlıdan. Adım esmin adı, bütün sizi salamlayıram, zanaqlarınızı salamlayıram. Təşəkkür edirik Esmira xanım, bizi salamlayırıq sizi. Sizi sevərək izləyirik, daimi tamaşasınızam. Daimi tamaşaçımızsan, lap gözəl. Elə sevərək də həmin şey izlə, biz də sizi çox istəyirik. Təşəkkür edirəm sənə. Deməli, Gürcüstanda 1 milyona yaxın Qarapapaq türklərimiz vardı. Onların hamısını salamlayıram, Borçalımızda yaşayan Qarapapaq türklərini. Bəli, bəli, biz də salamlayıraq. Bütün Azərbaycanlılarımızı, dünya Azərbaycanlılarını və Azərbaycan millətini, Azərbaycan xalqını sevən nə qədər ki, qeyri millətlər ki var, Azərbaycanı sevən, onları da salamlayırıq. Azərbaycanı sevən millətləri, sevməyənlərin salamlarını. Təşəkkür edirik. Qarapapaq türklərimiz bizim Borçalı mahalımızda yaşayırlar. Onlar bizim dəyərli bacı qardaşlarımızdır. Belə deyək də, uzun tarixi köklərə malik orada bizim atababa ocaqlarımız var ki, mən getdim, orada oldum və çox da onlardan razı qaldım. Allah onlardan razı qalsın. Qacar, nə hazırlayasın? Burada işimizi bitirir, mən stüdyamızı keçirmişsən. Samir, bu resepti mənə qardaşım verib. Yəni, bildiyiniz kimi, inşallah ki, rayonda onları, inşallah, gözəl povirdi. Gözəl povirdi, mənə resepti o verdi. Yəni, bu elə bir ki, qovurma sayılır. Quzunun içalatıdır, qovurma sayılır. Qacar, bəs bunlar vurulma mı aldı içinə? Yox, yox, o qovurma elə bir ki, bunlar, Samir, bax, bu gördüyünüz ağ ciyardır, bir də ki, böyrəkdir də, böyrəkdir. Bu qara ciyar sonra tökülür. Yəni, bunun resepti başqa cürdür. Ona görə mən istərim ki, tamaşaçılarımız bilsinlər. Kartofumuz var, pomidor, soğan, biber. Mən yavaş-yavaş hazırlayaram. Yavaş-yavaşdan başla işə, Nərman təqdim edəcək səni. Neyin isən orada, nə oyun çıxardırsan hamısı. Nərman göstərəcək sənə. Əziz tamaşaçılarımız, telefon nömrələrimizi xatırladın, bilmiş olun. 88-72 Azərbaycanımızdan bizə yazıb göndərmək üçün SMS nömrəmizdir. Yəni, Azərbaycanımızın arasında yaşamağımızdan asılı olmayaraq, 4 rəqəmli nömrəni heç vaxt yaddan çıxartmayın. Bilin ki, Dünya Televiziyasında tam səmimidə sözünüzü bizə çatdırmaq üçün bir SMS nömrəsidir. Amma ölkəmizin hüdudlarından kənarda olan Azərbaycanlarımız artıq görürəm, yazırsınız bizə. Onlar üçün xüsusi nömrələrimiz var. Bax, bu aşağıda gördüyünüz bu nömrələrlə bizdən əlaqə saxlayın. Və salam. Yaşar, sən necəsən? Nə var, nə yox? Eldar müəllim, bu Yaşar mən niyə çox istəyirəm? O qədər səmimi bir insandır. Və günlərin bir günü bilmişəm ki, Yaşar yaxşı şeirlər yazır. Bilmirəm, mənə kim söylədi? Fərhad da elədi, mənim dostum, qardaşım, xəyam elədi. Hamısı elə-belə qardaşlar ansamblı deyək ki. Bilmirəm, kim mənə söylədi, amma günlərin bir günü mənə söylədilər ki, bildim ki, bəs Yaşarın yaxşı şeirləri var. Yazışlıq mənə göndərdi şeylərin. Dedim, o bəhəm əllə başlı şairdir ki. Dedim, açıqı. Amma yaşar bilmirəm. Bu laf belə ötəsidir.
Özü bilirsiniz necə, o qədər həvəslidir. Keçən proqramımızda bizim qonaq olanda Yaşar, tamaşaçılarımız mənə Instagramda yazırdılar ki, uşaqlarımın yadındadır da, Samir bəy, Yaşar bəy, məsəl üçün, məclislərə gedirmi, gedib şehirlə, deyirəm, niyə getmir? Nazirə gedə bilir, cıqatel gedə bilir, məclislərdən çıxmırlar. Valla, mən dünənləri yeri gəlmişkən, Eldar müəllimi gözüm axtarırdı məclisdə, möhtəşəm sarayların birində adını çəkmirəm. Zemfira xanımın doğum günündəydik, Zemfira xanım İbrahimovanın. Təbrik edirik, bir dalımdan. Möhtəşəm bir. Bütün şov biznes oradaydı. Tam oradaydı. Gözüm sizi axtarırdı, inansam. Otururdum, qalxırdım. Siz başımız qarışmışdın Mirələmdən söhbətə. Nofil mənə deyir, nə axtarırsan? Deyirəm ki, Eldar müəllim. Mən sonra gördüm, gec gördüm. Sonra gözüm aldı sizi ki, deyirəm, ayda yanlarında yığılsaydı, yerimi dəyişərdim. Gedib əyləşərdim, sizi o qədər çox istəyirəm. Deməli, mənə yazı... Bax, orada məsələn, ümumiyyətcə, o şairlərin, yazarların olduğu yerləri sizinəm Yaşar da olsun. Valla, nə gözəl, Eldar müəllim. Çox ki, bir ziyafətə dəvət olmuşsunuz siz. Orada muğam oxuyursunuz. Şair Yaşar orada şiirlərindən deyir. Təb gələr gəlməz. 100 var sevgiyle də var, bilirəm. Sevgiyle bağlı. Var da sözü. Bugün... Ya, elə var demişkən, şiirimizin birini dinən, çünki reklamlara ayrılacaq. Şiirimizin birini eşidək, sonra reklamlarımıza ayrılaq. Aylarla, illərlə yoldadır gözüm. Qurudu gözyaşım, dilimdə sözüm. Mat-mətəl qalmışam. Bilmirəm, özüm bu dərtmi? Ya sevgi, axı nədir sir? Gəlirsən, gedirsən, amma hərdən bir. Atıb gedirsən, qalıram tək tənha, ağlasam düşərsən naləyə, aha, yalvarıram, yaxarıram Allaha, imdadıma çatmır nə məscid, nə pir. Gəlirsən, gedirsən, amma hərdən bir. Açıq səmadakı tənha buludam, çaşbaş qalmışam, Allaha umudam, bircə əlac qalıb səni unudam, Ya da abrımı örtsün qara qəbir. Gəlirsən, gedirsən, amma hərdən bir. Dərdini söyləsəm, de kim baxar, kim? Nə loğman, nə təbib, nə də bir həkim. Bəlkə bu bəlanı kimdə çəkim? Desinlər ki, yazıq gör nələr çəkir. Gəlirsən, gedirsən, amma hərdən bir. Gözdən itənəcəl, Səni izlərəm, sənsizliyi ürəyimdə gizlərəm, getdiyin yolu illərlə gözlərəm. Gözləmə, ay Yaşar, gəldi tək səmir, gəlməsən xatırlayarsan hərdən bir. Təşəkkür, Yaşar. Yaşarın şeylər bilirsiniz, şeylərdir. Məsələn, diqqətlə qulaq alsan da, əvvəl-əvvəl, ləb əvvəl-əvvələr başa düşmürdüm. Amma sonradan Eldar müəllim, gördüm ki, bu real yazır. Necə hiss edirsə, bəzəksiz, düzəksiz, tərifsiz, yəni içindən necə gəlirsə, bax o şəkildə yazır, çox təbii yazardı. Və mən sənə bir şey söyləyim, mənim bir dostum var, adını çəkməyəcəm. Sənin şeyləri çox istəyir o, bir iş adamıdır. Onu belə deyim, boynuna qoymamışam, demişəm ki, inşallah Yaşara bir dənə kitab. Mən keçən də bu Ərnən Arvatla bağlı şehri söyləmişdim burada. O şehir ona yaman xoşuna gəlir. Demişəm, xoşuna gəlir, qardaşımıza bir dənə kitab məsələsində köməkli elə. Biz reklamlara ayrılmalıyıq, reklamlara ayrılmalıyıq. Reklamlara ayrılmalıyıq. Mən istəyirəm birinci danışım, deməli, silik plaster maya divar örtüklərindən telefon nömrələrində sponsorlarımızın var. Zəhmət olmasa təqdim edin hamısın. Deməli, silik plaster maya divar örtükləri Azərbaycanımıza satışdadır, əziz tamaşaçılarımız. Evinizin divarları. Yataq otağı, qonaq otağı, mətbəx, uşaq otaqları üçün ən gözəl seçimdir. Tərkibi tam təbii.
Sevmirdim ki kalbimde gel, kalbimde gel, gözümde yaş, yaş, gözümde yaş olasın ey Eldar müəllim, ürəyim yerimdən, lap qıskandım həqiqətə, şeiri demək istədim. Eynə şeirini demək istədim, Allahın da olsun, lap gözümün qabağından gəldi, keçdi onun o yazılma prosesi. Səhərə gedərki studiyada qaldıq. Təsəvvür edin ki, mənə sonra səs yazma studiyasına dedilər ki, təzədən yazaq şeiri. Biz əvvəl başqa musiqi ilə yazmışdıq bunu. İmran qardaşıma mən buradan təşəkkür edirəm. Dedim, yox, köhnə nə cür demişəmsə, musiqini dəyişək, səs qalsın. Mən onu heç vaxt elə deyə bilmərəm. Bəlkə də gedib bugün yazdısam, elə... Yeri gəlmişkən, mən səninlə əgər xahiş eləyəcəm, əgər imkan olsa, mən özüm şəxsən istəyirəm. Mən bu mahnı görüntü də eləmişdim, amma çox sevilmişdi, sevilirdi. Amma sənin... Bu şehirdən sonraki bu elədin mənim çox dəyərli qardaşım Aşıq Fəratla ki, görüşdüyü gecənin o vaxtında gətirdim, onu mən sizə çatdırdım. Sizin o bir yerdə o çalışmanızdan sonra, inanın ki, mahnı mənim də gözümdə yüksəldi. Yüksəldi və çox da sevildi. Siz inanırsınız ki, bəlkə yüzlərlə şəhərlərdən mənə zəng edirlər ki, ayıldan mənim. Mən sizin o sevmirdim ki, mağazam Samir... Qardaşımız necə gözəl, elə bir ikinci ürək verdin. Ona görə sənə təşəkkür edirəm, Fərhad qardaşıma təşəkkür edirəm. İfa mahnonda sevilir ki, onun dostları onu qəbul edir, ona bir qoşqu deyirlər da bizlər ayrımda paylaşılır. Bilmirəm, Eldar müəllim, baxırdınız, baxmırdınız, mən efirdə hər dəfə söyləyəndə, ümumiyyətcəm bu şeydir. Yox, həm baxırdım, həm də baxmayanda da deyirdim, amma mən xayiş edəcəm, imkan olsa bunu deyərsiniz bugün. Yaxşı, hazırlıqlar deyərəm. Və mən həmişə hər dəfə söyləyəm, efirdən söyləyirəm, doğrudan təşəkkür edirəm. Gecənin bir aləmi hələ də sizin diskiniz mənim maşınındadır. Qoxdum arada ki, ola bilsin, itirmişəm. İtirsəydim belə, içimdən bir qorxu keçdi. Gördüm, deyir ki, itib-itib eybi yox. Amma bütün hər şey onun içindədir, mahnıları. Amma tapdım da, mən o qədər məzuriyyətsiz deyirəm. Amma sevindim, doğrudan sevindim. Çünki məndə yox idi o minus.
tapdım ve mən sənə təşəkkür edirəm ki, bunu bizə çatdırdın bu minusu. Nə bilim, Allahın qismətidir. Əvvəl başqa musiqi ilə işlədik. Amma sizin o çalışmadan sonra bəlkə yalan olmasın, bir 20 nəfər bunu istəyir məndən. Teymur Mustafayev istəyib, bilirəm. Sonra kimisi? Əmiyə verirəm, bu Aşıq Zülfiyyə xanımın oğlu Babək istəyib. Babək də istəyib. Sonra Şəkidən zəng ediblər, çox yerlərdə. Verəcəm, bir-iki nəfərə verəcəm, amma istəmirəm çox adama da verim. Niyə? Məndə o xainlik hissi yoxdur. Bir az onu oxuyanda, belə təvəzzükatın kənar olsun, bir az o mahnı çox hissiyyət tələb eləyir. Səmimi qəbul eləsinlər tamaşaçılar mənim sözümün. Eldar müəllim, nə olar, heç kimə verməyin də. Eynək hazırsıq Eldar müəllimin yanında deyim. Mən təşəkkür edirəm sizə. Ondan sonra yazara təşəkkür edirəm, Fərhada. Uğurlar bol olsun. Gədə bəyə getmişdim keçən 10 gün bundan qabıdı. Ayıldım müəllim, indi sizin mahnı qızı və Samir qardaş dedi, sizə də salamı söylədik. Gədə bəyə, Şınıq kəndində. Aycan, aycan. Və əziz tamaşaçılarımız, əslində mən bugün başqa bir şeir söyləmək istəyirdim. Mən xayiş edirəm. Bəli, qurban sağ olsun dəyişdi. Biz yeni bir şeir işləmişik bizim şairəmiz Nazilə Səfərli ilə. O da bu şeirdən sonra şəxsən mənə gözəl bir şeir təqdim eləyib, gecə yarısına qədər Nazilə xanım özü studiyada yanımda olub və inşallah söyləmirəm hansı şeirdir. Nazilə xanımı da salam edir. Sabah söyləyəcəm o şeiri. Yəqin Nazilə baxırsa, indi eynəyi söyləyəcəm Eldar müəllimin istəyi ilə. Deyirsən gözünə eynəyi taxma, bilirsən mən necə sənsizləmişəm. Birini bilirsən, birin bilmirsən, mən gözümü kədərdən gizləmişəm. Necə göstərim həsrət içində boylanıb yollarda qalan gözləri. Hərdən qınıyıram, hərdən sevirəm başımı bəlaya salan gözləri. Deyirsən gözünə eynəyi taxma, nə olar, qoy baxım gözünə sənin. Sən həsrət qalmısan iki gözümə, mənsə həsrətəm özünə sənin. Göz var ürəklərə neçə yolda var. Göz var üzə vurar səadətini. Göz də var gizlənər eynək dalında, bildirməz sərfini, qəbahətini. Deyirsən gözünə eynəyi taxma, qorxmuram ki gözə gələr gözlərim. Olmasa qarşıda qara şüşələr, çətin bu baxışa dözə gözlərin. Dağ boyda dərdi var qoca dağında. Niyə dağ dərdinə
heç vaxt baxılmır. Başqa ölkələrin məzarlığında eynəklər gözlərə kefdən taxılmır. Deyirsən, gözümə eynəkdən baxma, soruşma, qəlbimin harasındasan. Boş yerə qəlbini yandırıb yaxma. Sən mənim gözümün qarasındasan. Sən mənim gözümün qarasındasan. Gözümlə biraz pis oldu. Allah var eləsin. Siz istədiniz, ona görə bugün söylədim. Əslində bugün planımda yox idi söyləmək, amma söylədim. Daha nəyə baxsan, ola bilsin, daha heç vaxt söyləmədim. Ola bilsin. Təzə şeirimiz gəlir, ona deyin, gəlməsin. Nazilə Səfərlidən inşallah möhtəşəm bir iş ortaya gəlib. Allah var eləsin, Samir. Allah ömür versin. Bilirəm, bu şeir sizə çox toxunur. Danışmıram. Çox toxunur bana. O insanların hər birinə təşəkkür edirəm. Fərhad qardaşım Fərhad'a da təşəkkür edirəm. Fərhad da sağ olsun. Bəli, siz də gözəl birsiniz. Siz də sağ olun. Hamısının haqqı var. Hamıza təşəkkür edirəm qardaşım Fərhad adına. Çox gözəl anlıq. Allah hamısının işlərin avand eləsin, uğurlu eləsin. Amin Allah. Hamımızın. Belə, baxaq. Biləsuvar rayonundan SMS-imiz var, Eldar müəllim. Eşq olsun Biləsuvara, Azərbaycanımıza. Sonra Kemalə xanım Dağıstandan yazır, göndərir. mümkündürsə Eldar bəydən gözəl bir ifa təqdim edin. Çox istəyirik, onu Dağıstandan yazır bizə bu izləyicimiz. Salam göndərirəm. Surqutdan yazırlar, 3800 nömrəsindən qardaşımıza eşq olsun. Kövrətdi bizi Eldar. Bax, belə bir olsun, Surqut, ikinci yazır. Vətənim, salamlayıram. Zeynəb xanım bizə yazır, göndərir, daimi izləyicimiz. Hardan yazır, hörmətli qonaqları ürəkdən salamlayıram. Verilişiniz superdir, var olun. Yaşara uğurlar arzulayırıq, yaxşı şeydləri var. Eldar müəllimə salamlar, Rusiyadan daimi izləyiciniz. Amma yazmayıb bizə, Rusiyanın hansı şəhərindən bizə yazır bu SMS-i. Novosibirskidən yazır, göndərir. Novosibirskidən 6310 nömrəsindən. Salamlarımızı göndərir. Novosibirskidən sonra Şəmkir rayonunun Şiştəpə kəndinə və İrmaşlı kəndinə salamlar yazırlar. Odessadan yazır bu izləyicimiz bizə. Görək nə yazır? Odessadan yazan izləyicimiz 0303 nömrəsindən yazır. Salam sizi və dəyərli qonaqlarınızı salamlayırıq. Eldar müəllim gözəl ifaçıdır, uğurlar arzulayırıq ona. Yaşar qardaşımızdan şeir gözləyirik. Yazırlar ki, biz də izləyənlər, baxanlar arasındayıq. Hürmətlə, Odessa şəhərindən Şəmkir rayonunun Şiştəpə və İrmaşlı yəqin bir həyat yoldaşı İrmaşlıdandı. İstər Şəmkirimizi, istər bütün Azərbaycanlılarımızı. Bəli, Şəmkir gözəl bölgəmizdə, həqiqətən çox sevirəm o bölgəmizi. Sonra Murmansk şəhərindən yazırlar bizə, 11, başdan ayağa nömrələr 11-dir. 11-lərlə yazan izləyicimiz yazır, göndərir bizə, Samir, ağlattın bizi. Bax, belə şey yazır bizə. Rəsul İbayev Peterdən yazır, Şiştəpədəki qohumlarımızı salamlayıram. Nə oldu, bir kəlmə dedim ki, bu şeiri deməyəcəm, hamı başladı elə o mövzə yazı, niyə? Deyəcəm belə də ki, niyə demirəm? Yəni, o mənadakı təzə şeirlərimiz vardı, deyirəm, ola bilsin, dayı, doymusuz bu şeirdən. Təzə şeirlər var, təzə mövzu gəldi, dilim dinç dayandı. Yox, tələbi yerinə yetirmək eləcəndir, xalqın tələbətidir. Valla, niyə deməyəsən? Yəni, başqa bir səbəb yox, sadəcə təzə şeirlər vardı ya. Da, nə qədər istəmirəm sizi də yorum. Ancaq o SMS-lər gəlib, niyə deməyəcəksiniz, niyə deməyəcəksiniz, deyəcəm. Yəni, başqa heçinə yoxdur, narad olmayıb. Kislovodskidən yazırlar, Tovuzlular yazır bizə. Eldar müəllimə salamlar, uğurlar. Salamlayıram, mən də hər birini salamlayıram. Allah var edəsin. Eldar müəllim, nə çox istəyirlər sizi.
insanlar. Yaşar, senden şiir eşidek. Yaşar, ben o şiirlere baktım kardeşim, zahmet olması ver onlar mənə. Bugünküler təzədir, düzün denen ama. Hamısı təzədir, hamısı. Kardeş, elə bil ki, o fabrikaları tapadaram. Allah Allah vaxt, olsun. Mən heç vaxt günlükte şiir yazmıram, heç vaxt. Baxın, bir, iki, ancaq gecə, üç, dört, beş, evde de deyirler ki sen axır dərin olsun. Mövzu yadımdan çıxıb, Elnara xanım öldürəcək məni. Növbəti şiirimizi eşidək səndən Yaşar. Deməli, mən ancaq bayaqlarda qeyd elədiniz, mən ümumiyyətlə həyatda gördüyümü, təsəvvürlə məndə heç o olmur. Bilirəm. Gördüyümü, mən həyatımda bir dəfə bir palıda ağacı gördüm. İnanın ki, 5 nəfər bəlkə belə biləyəkdir, əl-ələ tutursaydı, diametri bəlkə də olardı, 4 metr, 5 metr. O palıd ağacıyla mən sanki bir danışmaq istədim. Fikirləşdim ki, bu palıdı bura kim əkə bilər, necə ola bilər, özü çıxıbmı? Yəni, ümumiyyətlə o palıd ağacıyla danışmaq istədim. Tamam, necə danışmışsan, elə bizə eşidək. Sara Səfura da bir dəfə quyu haqqında mən çox təsirlənmişdim o şeiri eşidəndə. Yadınızdadır uşaqlar. Sara xanım burada quyu şeirin demişdi. Həyətlərində bir elə bil ki biri gətirir zibil atır, biri neyini çox pis olmuşdum. Hələ yadımdan çıxmır o şeir. Onu da Saradan gərək alam. Haradan ayaq şeir alırıq. Buyur. Qocaman bir palıd kölgəsindəyəm. Elə bir ağac ki, qoca yaşında ağacla danışmaq həvəsindəyəm, illərin yorğunluğu da başında. Kim əkib? Kim əkib? Kimsəni böyüdüb palıd, bəlkə səhvən əkilmisən, sənin yerində əkilməliymiş söyüd yaş avalıd. Neçə ildə əkilmisən, Allah bilir neçə yazda yarpaqlayıb payızlarda tökülmüsən, xəbərin var qocalmısan, neçə yerə əyilmüsən, zirvələrə ucalmısan, neçə yerə bükülmüsən, kimlər gəlib çörək yiyib, yayda dincəlib sərində əkənə də rəhmət deyib, unudulub dərd sərində, nələr zülümlü ahları, yaşamısan qarış-qarış, neçə-neçə günahları görmüsən, gəl düzün danış, de görüm neçə yaşım var. Bəlkə də bir atan, anan, ya da bacı qardaşım var. Nələr sevgi məhəbbətlər, nələr sevgi məhəbbətlər, görmüsən doğru yalanlar, qarma qarışıq söhbətlər, sevə-sevə ayrılanlar, küləklər əsmək istəyib, nələr çəkib başın sənin, kimlərsə kəsmək istəyib, axıbdır göz yaşın sənin. Kədərlisən, bir azca da sevin də, nə vaxtsa dil açıb danışacaqsan, çox keçməyəcək kiminsə evində, həzin bir sobada alışacaqsan. Bugün buludlara dəyərkən başın yanıb buludlara qarışacaqsan, bəlkə neçə-neçə qol budaqların kəsilib ora-bura atılıbdır, neçə ildə tökülən yarpaqların çürüyüb torpaqlara qatılıbdır. Görmüsənmi? Ya bəyləri, xanları, başa çıxa bilmirəm, niyə susursan? İllərdir gəlib gedən insanları, sakitcə, xəlbətcə, niyə pusursan? Bir qocaman gövdən qalıb, bir də zirvədə başım var. İllər səni əldən salıb, bəlkə də 300 yaşım var. Bax, özümü öldürürəm, nə dinmirsən, danışmırsan. Bəlkə də küsmüsən məndən, niyə mənlə barışmırsan? Yatmısansa artıq oyan, günəşdən nur saçılacaq, sus, sus danışma, sakit dayan, çox günahlar açılacaq. Gəlib keçir hər gün zaman, dil açsan danışma yalan, nə görmüsən onu danış, günah ağ demə qaraya, kimsə səni kəssə çalış, məni çağırma haraya. Palıqla bir söhbətdir, Sara xanım da belə bir, o da quyu ilə söhbətin varağı köçürtmüşdü, o qədər xoşuma gəlmişdi, o qədər xoşum gəlmişdi, bu da Yaşarın palıqla olan söhbətidir, sadəcə ondan danışırdı ki, şair kimi dilə gətirib, bugün bilmirəm, belə qəribə içində bir kövrəklik var, bilmirəm nədir, Yaşar o şeyi palıqla bağlı danışandı, deməli, İldar mən reklamlardan sonra danışaram, yeməyimizə baxaq, Yaşar, bil ha, oruçluq ayında
İnşallah sən bir həftə burada bizim üçün iftar süfrəsi hazırlayasın. Bir həftə. Yəni biləsən. Bir həftə gəlirsən, qalırsan, bizdə qalarsan. İnşallah. İnşallah. Qalarsan bizdə. Qəşəng ikimiz də oruç tutarıq. Həm də burada, belə deyim də, hazırlayarsan. Elə gözəl qabiliyyəti var Yaşarın. Çox gözəl. Bir balıq pişmişdi, evdə bacım deyir ki, indiyənə qədər yediyim ən dadlı balıq idi. O, həmin gün evə apardım. Mənə mesaj yazmışlar.